Qətl törətməkdə təqsirləndirilərək həbs olunan meyxanaçı Rəşad Dağlının oğlu Yusif Əmirov sosial şəbəkədə atası ilə bağlı növbəti dəfə paylaşım edib. O, atası və bacısı ilə birgə çəkdirdiyi fotosunu paylaşıb. Yusif Əmirov atası ilə bağlı paylaşdığı fotosunu "Gəl, papa" sözləri ilə şərh edib. Onun bu paylaşımı izləyicilərin və meyxanaçının fanatlarının kövrəlməsinə səbəb olub. Heç bir valideyn istəməz ki, övladı bu yerə gəlib çıxsın. Allah İskəndərə rəhmət eləsin. Rəşadın isə qapısını açsın. Biz onların dərdinə şərik olacağıq. Bir-birimizi yola verəcəyik. Aramızda kin ola bilməz. Bu sözləri Baku TV-də yayımlanan Arzunun vaxtı verilişində meyxanaçı Rəşad Dağlının atası Vagif Əmirov deyib. Mətbuatdan xahiş edirəm ki, heç kim qapıya gəlməsin. Ortada artıq söz-söhbətlər yaranır. Qapıya gəlməyin, müsahibə verməyəcəyik deyə o əlavə edib.